Aybala, sen niye boş kabı yerini yalıyorsun? Nenem der ki, boş kabın dibini yaxşı sivirməsən, arvadın çirkin olacaq. Boyu bir yere soğum. Uşaq, kentdən gələn qohumumuz gedir. Ne demek lazımdı? Şükür Allah'a. Oy, canımız kurtardı. Pendirin iyisi, şorun iyisi, hələ də burnunda diyor. Sen hələ onun xorundamasını demir. Yatanmırdı mı? Run. Ay Allah, sen öyle. Yüzücü polis idarəsi buyurun. Alın, olar, ne olar, biraz tez gəlin. Məni kəsirlər. Sakit olun, yerinizi deyin. Vəsətdə. Çox bayağılı iş vaxtı bizi nətərzanit eləyir, deyə. Azərbaycana yağış yağarkən. Ay, mama, yağış yağır. Qoy səni yəkərəm, patanə sıvarlar, patanə yığır. Yaxşı. Əmir boyudan hayaşa, ay, kasım oğlan. Qazanları əl vurma, qaltaları həl asma. Yağış birdən yenə hücum edir. Mama, o oğlunu o qədər çox sevir, ha? Ona başqası baxsa, həmin adamı yollaram. Yaxşı görüm, ha? Buradan bura tüyox yola bilmir, gedib xalqın qızını yollacaq. O, həyatım, yağış yağır. Yox, pacarını sağırmışam, üstümüzü sılıyır. Çıxıb qızı düşür. Ada Kamil. Gəlirəm, ata gəlirəm. Görəsən məni niyə belə əsəblə çağırdın? Mən nə qədirmişəm axı? Kamil. Nana, gəlirəm, ata gəlirəm. 100% mənim siqaret çəkməyim pis oldu, bilsə gördüm elə. Yapın gəl, yapın gəl. Ata, mani bağışlar olar, bir də siqaret çəkməyəcəm. Sən siqaret çəkirsən? Vay, nana, onu demirdim bəs. Bir de kızlara söz atmayacağım. Sen kızlara da söz atırsan. Ay dede onu da demirdik. Bir de oğulluk elemeyeceğim. Ada sen oğulluk da elemsen. Vuy nana bas ne gidiyorsan. Ada ben diyeceydim ki cibirleri ot. Sen de öz cibirlerin üstüne açtın. Buraya gelin. Yüz bir yangın söndüren buyurun. Ada bu temiz or yanını görüp söndürmeye okul yoktu. Gelip söndürebilirsen. Başım oğludur, Türkiyədən gəlib. Hə, əmi sənin daşqasını yesin. Mən mayda oynayım. Ayca? Mən mayda oynayım. Oyna qaqa, oyna. Oynayım mı? Oyna, oyna. Oynayım mı? Oyna. Oynayım mı? Ne dedim, oyna da. Oynayım mı? Oyna! Atan gəldi. Oy, kişim gəldi. Atacan. Ayrıca senin boyun bir 55'di ha? Onda yatağından paraşütle kullanırsan ha?